got coming up in Lewis. This has moved. He's gonna move. Is it as fair show be? Ali Merlin, ele que é sozinho que eu vou andar. Foi a fofa. É pra salão de. O Uzalata, Chile Limão Uzalata. O meu pé de cima. O Che, e lá da carta, se a mulher ver. Sabon, Asakalan. Tüm merliğin kanalı meydinde yaşadığımı şefalesin. Biraz güzel saatte işte gidelim ve inşallah gelen yerlerimiz de işte. Yani bu zaten biz ancak öz girişimize, öz erse, bak şimdi ben biraz, yani işimize, ülkemize, çalış milletinin, bütün yani keçmişi hamısını bugünkü günə gətirən yani bu bizim zonada olanlarla yanaşı bu ocağın evladlarıdır. Mən minnətdarlığımı bildirirəm. Əliyar müəllimə ona görə ki bugün belə bir tədbir mənim bəzilərini tanıdığım, çoxlarını tanımadığım, amma sosial şəbəkələrin, Facebook'dan, çoxların adlarına tanış olan insanlarla birinlərə qəyam şəkildə görüşdüm. Ona görə Əliyar müəllimə təşəkkür edirəm. O ki, qaldı kitab məsələsində Allahverdi müəllim dedi. Əlbəttə ki, bizim zonanın çalış dilində ən yaxşı birincisi mən birincilərindən biri mən Allahverdi müəllimə bilirəm. Çünki onun tədqiqatları haqqında mənim məlumatım var. Hələ 4-5 il bundan qabaq Lənkəran Ədəbi Birliyi yarımında bizim bundan ünsiyyətimiz olub. Və onun səbatına, onun fəlsəfi fikirlərinə, onun bizim zona haqqında yəni dediklərini hamısını eşitmişəm. Və görürəm ki, bu insan daim daim tədqiqat aparır, daim yeniliklər getirir. İndi də əyəni şahid olduq ki, Əliyar müəllim öz dilindən kitab olundu ki, yəni kitabın redaktoru o ona görədir ki, o bu dili yaşayır. Bizə nə lazımdır? Bizə lazımdır ki, biz tanış qramatik dilinə biz qayıdaq. Yəni onu biz indi də ilə indiyə qədər yaranıb. Mən deyərdim ki, ədəbiyyatımız yaranıb. Ədəbiyyatımız davam edir, amma bunu müəyyən səviyyəyə çatdırmalı, dövlət səviyyəsinə çatdırmalı. Yəni, biz bunu bugünkü günlə uzlaşmasını təşkil etmək, biz yazarların işidir, bizim səsimiz, yəni, bunu lazım səviyyəyə çatdırmalı. Kitabı mən oxumuşam, ayrı-ayrı parçalarını oxumuşam. Çox ibrətamiz fikirlər var, çox keçmişimizlə, tariximizlə istəyir o humoristik, istəyir dramatik. Orada bütün hamısı öz əksini tapıldı. Mən onu hamısını oxumasam da, ama parça-parça oxumuşam. Yəqin ki, o kitab ərsəyə gəlir və biraz da müasir tipdə, müasir formada, yəni mükəmməl bir şəkildə yəqin ki, kitabda görəcək. Mən yenə də deyirəm, yəni bugün bu heyəti daha böyük görmək olardı. İndi görünür üzüldü səbəbdən yoldaşlar iştirak edən, amma bunu böyütmək lazımdır. Bu heyəti, bu məclisi, yəni bizim zonanın adamları təkcə bunlar da bizdən ibarət deyil. Biz onun cüzü bir hissəsi buradayız, çünki mən şəbəkələrdən də görürəm ki, həqiqətən də bizim yeni-yeni yazarlarımız, gənc yazarlarımız hansı ki burada görünür. Yəni, bunların hamısını böyüklər bir örnək qoymalıdır.
gənclərə ki, bu ənənə davam eləsin. Allah, mən nə deyim, mən özümü həmişə demişəm, şair hesab eləmirəm. Mən özüm tikinti mütəxəssisiyəm və uzun illər, yəni, duyğularımı köçürmüşəm, eləmişəm, saxlamışam, sandıq ədəbiyyatı kimi. Nəysə, elə Cəmal müəllim kimi bizim hörmətli şairlərimizin fikirlərinə, onların məsləhəti ilə bir-iki kitab çıxartmışam. Amma indi onu bilmirəm. Özümə şey deyə bilərəm, bilmərəm. Amma yazıram, ara sıra yazıram. Belə vaxt olur, 5 ay yazıram. Çünki bizim işimiz elədir ki, ağırdır, biraz yəni yüklü, çox beynimiz yüklüdür ona görə də. Amma sizi kimi mən yaza bilmərəm. Əlbəttə ki, burada bizim çox qüvvəli şairlərimiz var, bilicilərimiz var. Yəni bizim tanış mədəniyyətini həmişə ucaqdan, həmişə onu keşiyində duram, onun uğrunda mübarizə aparam, ədəbiyyatımız uğrunda mübarizə aparam, bizə sambalı insanlarımız var. Mən var yanında, biraz bu barədə danışmağa biraz özümdə cürət tapmıram. Amma çalışıram ki, hislərimi, duyğularımı çəkin, gəlmirəm. Mən əgər müəllimə uğurlar arzulayıram, təbrik edirəm bu kitab, çünki bizdə hekayə kitabı mən çox az nadir hallarda məsələn, görmüşəm. Aydan xanım mən bu sıranın böyüməsini istəyirəm. Çünki şehirdə konkret mekanik söhbətlər gedir. Düzdür. Amma bizim ənənəmizi, bizim zonanın xüsusiyyətlərini, bilirsiniz ki, bizim zonanın təbiəti də gözəldir. Bütün, yəni, klimatı da gözəldir. Bu klimatda, bu təbiətdə doğulan insanlar da gözəldir. Həqiqətən gözəldir. Orada başqa cür böyümək olmaz, başqa cür dünyaya gələn adam istəyirsə, bu havalıdır, bu təbiətdə böyüyür. Ona görə də təbiət öz bəzi xüsusiyyətlərini insanın özünün, yəni gelinə koluna özüdür. Bu təbiədir. Ona görə də mən bir də aşağıya çıxdım. Deməli, cənnət bir də mən atıqayın zorlara. Turgu Eland, bu cənnət onda da. Sərin bəzdiş, çiçinizdir, yurdə də. Çəşib bir də avucu mandı vətəmşu. Sibirdəniş, çanım mandaş vətəmşu. Duyu bumə, bandı parı qonandı. Dışta ləpə, bandı düngi qarışdırı. Bavutə ki, məni bəşlərlən vardı. Çəşkə, külük, rusbək zondur vətəmşu. Çeyvel məqət, çərin məqət. Bəyinsoni çizmazimə əbizdir. Mişək hızlı, duyuş hızlı, duş hızlı. Toğuş isə xıdı nədəriş hızlı. Ve çox qardı, ışlan olmuşdur tamşı. Qəpim cəbi, tarsim, nə qoşma tamşı. Allah, Allah.